Rəhman, Rəhim Allah'ın ismi ilə başlayırıq. O Allah ki bizi yedirir, içirir. Xəstələndiyimiz zaman bizə şəfa verir. O Allah ki qaranlıqdan aydınlığa çıxmağımız üçün bizim üçün elçilər, mələklər göndərir. O Allah ki düşünüb ibrət ala bilməyimiz üçün bizim üçün öz indindən kitablar endirir. O Allah ki hər sıxıntıya düşdüyümüzdə hər halımızı, hər kəlməmizi, hər günümüzü, hər anımızı qeyd almaq üçün bizim üçün katibə mələklərini göndərmişdir. O Allah bizi sevir, bizə dəyər verib öz ruhundan üfürdü. O Allah bizim üçün zamanı yarattı. O Allah bizim üçün günəşi xəlq etdi. İnsanı bir damcı sudan yarattı. Bir damcı suya, bir damcı qana, bir damcı ətə yaradan bir dəyər verdi. Ona öz ruhundan üfürdü. Və insanın davamlı bir ehtiyacı var. O, ehtiyacını cismini doyurmaqla özünü razı salacağını, doyacağını düşünür. Halbuki ruhumuz Allahdan gəlib Allaha dönəcək. Hər bir insan bir axtarışdadır. Hər kəsin bir sualı var. Mən kiməm? Bu dünya nədən gəldim? Məqsədim nədir? Əgər məqsədimizin axtarışındayıqsa, demək ki, insan olmanın yolundayıq. Allah insanı digər varlıqlardan fərqli olaraq məsuliyyətlə yükləmişdir. İnsanı insan edən duyğulardan ən önəmlisi insanın məsuliyyət daşımasıdır. Allah əbəs yerə deyil ki, kitabında bizə belə öyrədir. Biz insanı daşıya biləcəyi qədər yükləyərik. Təklif edər Allah, mükəlləf edər. Mükəlləf olmaq hər hansı bir vəzifə ilə mükəlləf olmaq təklif olunmaqdır. Yaradan bizə təklif edir, seçim verir. Başınızı qaldırın, səmaya baxın. Heç orada bir çat, qüsur görə bilərsinizmi? Allahın yaratdıqlarında heç bir çat, qüsur görə bilməzsiniz. Bir daha nəzərlərinizi səmaya qaldırın. Bir daha nəzərlərinizi səmaya qaldırın, ətrafa baxın. Onun yaratdıqlarında bir çat, qüsur, nöqsan görə bilərsinizmi? Əsla. Nəzərləriniz bitkin halda, yorğun halda sizin özünüzə çevriləcək. Çünki Allahın yaratdıqlarında heç bir qüsur yoxdur. Allah nəyi yaratmış? Bildiyimiz, bilmədiyimiz hər şeyi, duyğuları, insanı. Duyğularımızı nəyə istifadə edirik? Sevmək, sevilmək. Tanınmaq, tanımaq. Öyrənmək, bilmək. Bütün bu duyğuların məqsədi nədir? Biz sahib olduğumuz istər malı, duyğularımızı, ehtiyaclarımızı hansı məqsədə xidmət etdiririk? Nəyə ehtiyacımız var? Quran bizə belə öyrədir. Qəlblər yalnız Allahı xatırlamaqla tətmin olar, mutmain olar, razı olar. Nəfsimizin də yalnız Allaha ehtiyacı var. Nəfsimizi aldatmağa ehtiyac yoxdur. Ona həqiqəti söyləmək lazımdır. Cənnət həqiqətini, Allahın razılığı həqiqətini. Nəfsimiz bizə inanmalıdır. Nəfsimiz bizə güvənməlidir ki, biz onu ən yaxşısına dəvət edirik. Nəyə? Şahid olmağa. Mən şahidəm, yoxdur heç bir ilah Allahdan başqa. Nəfsim, gəl şahid ol. Yoxdur heç bir ilah Allahdan başqa. Tək dostumuz olduğuna şahidik. Ondan başqa dostumuz, ondan başqa bizi bağışlayan, xətalarımızı və qüsurlarımızı bilib, ondan başqa dəyər verə bilən ola bilərmi? Əsla. Başınızı qaldırın, səmaya baxın, ətrafınıza baxın. Allahın razılığını axtaraq, Allahın razılığı hardadır? Allahın razılığı bir dua ilə başlaya bilər.
Dünyanın gelmiş, geçmiş ve gelecek en zengin insanı Süleyman'ın duasına bakaq. Mənə və valideynlərimə verdiyi nimətə şükür etməyi ehsan et. Razı qılacağın işlər görmək üçün ilham ver və məni öz rəhmətinlə salih qulların arasına daxil et. Əziz müsəlman, ətrafına bax. Ətrafında islahatı sevən, islah olunmuş, islah olmağa can atan salih insanlar varsa, demək ki, Allahın mərhəmətinin içindəsiniz. Allahın mərhəməti ətrafınızda salihlərin olmasıdır. O salihlər ki, Allahın razılığına can atarlar və onlar Allahın razılığını kiçik bir təbəssümdə belə görərlər, bilərlər, tanıyarlar. Salam olsun bütün mələklərə. Salam olsun ərşin altında bizim üçün dua edənlərə. Ərşin altı başqaları üçün dua edənlərin yeridir. Allahın salamı, rəhmi, bərəkəti üzərimizə olsun.